Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Havanın temperaturu 5-10 dərəcə inəcək, yağış, qar yağacaq, güclü külək əsəcək. Bu barədə Milli Hidrometeorologiya Xidmətinin Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova məlumat verib. Onun sözlərinə görə bir neçə gün davam edən mülayim hava şəraitindən sonra Bakıda və Abşeron yarımadasında yanvarın 21-i axşamdan 24-ü səhərədə şimal-qərb küləyinin 15-20 ms, arabir 23-28 ms, 22-si gecə və səhər yarımadanın bəzi yerlərində arabir 30 ms, dək güclənəcəyi gözlənilir. Yanvarın 23-dən 24-ü gündüzə dək fasilələrlə yağıntılı olacağı. Yağışla başlayan prosesin bəzi yerlərdə sulu qara keçəcəyi ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 5-10 dərəcə aşağı enəcək. Yanvarın 22-si Azərbaycanın şimal və qərb rayonlarından başlayaraq hava şəraitinin dəyişəcəyi, 24-ü axşamadək arabir yağıntılı olacağı, bəzi yerlərdə sulu qar yağacağı gözlənilir. G. Məmmədova bildirib ki, Naxçıvan Əmran, Qarabağ və Şərqi Zəngəzur, Balakən, Şəki, Qubaqusar, Lənkəran, Astaran, Mərkəz Aran bölgəsində yağıntıların intensivləşəcəyi ehtimalı var. Qərb küləyi 15-20 ms. Əsasən dağlıq və dağ ətəyi rayonlarda arabir 23-28 ms-də güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı inəcək. Gecə və səhər bəzi dağlıq və dağ ətəyi rayonlarda yollar buz bağlayacaq.